Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa hər kəs videonu bəyənsin. Erməni köpək uşaqları kanalımızı dayanmadan şikayət edir. Bizə layklarınızla kömək edin və videonun aşağısından Qarabağ Azərbaycandır yazın. Xəbər verildiyi kimi, dünən Ermənistanın Müdafiə Naziri Arşak Karapetyan Rusiya sülh məramlılarının müvəqqəti olaraq yerləşdirildiyi Azərbaycan ərazilərinə qanunsuz səfər edib. Azərbaycan Müdafiə Nazirliyi bununla bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, Ermənistan Müdafiə Nazirinin icazəsiz olaraq Azərbaycan ərazilərinə daxil olması, qanunsuz erməni birləşmələri ilə görüşlər keçirməsi və onların döyüş hazırlığı barədə fikirlər səsləndirməsi hərbi siyasi təxribatdır. Ermənistanın Müdafiə Nazirinin bu təhrikçi səfəri qəsdən Azərbaycan Respublikası, Rusiya Federasiyası, prezidentləri və Ermənistan Baş Nazirinin 10 noyabr 2020-ci ildə imzaladıqları üç tərəfli bəyanat Natın il dönümü ərəfəsində yata keçirilmişdi. Bununla Ermənistanın siyasi hərbi rəhbərliyi üç tərəfli bəyanatın müddialarını kobud şəkildə pozaraq, qəsdən regionda vəziyyətin gərginləşdirilməsi və Rusiya sülh məramlılarının fəaliyyətinə kölgə salınması məqsədini güdür. Nazirliyin bəyanatında bildirilir ki, Ermənistanın hərbi rəhbərliyi 44 günlük 2-ci Qarabağ müharibəsindəki total məğlubiyyətdən nəticə çıxarmaq, regionda yaranmış yeni geosiyasi vəziyyətə uyğunlaşmaq, sülhü və təhlükəsizliyi gücləndirmək əvəzinə daxili istehlak məqsədi ilə bu kimi ucuz hərbə avanturalara cəhd edir. Ermənistan Müdafiə Nazirinin bu səfəri Ermənistanın Azərbaycan Respublikası ərazisində qanunsuz erməni hərbi birləşmələrini, aqressiv separatizmi və terror təxribat əməllərini birbaşa dəstəkləməkdə davam etdirdiyini növbəti dəfə nümayiş etdirir. Eyni zamanda Ermənistan Silahlı Qüvvələrinin ünsürlərinin Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazilərində mövcudluğu qalmaqda davam edir. Ermənistanın Müdafiə Nazirinə keçilməz Ohanyan xətti, yeni müharibələr, yeni ərazilər kimi utopik ideyalarla çıxış etmiş sabiq həmkarlarının və digər erməni generallarının aqibətini xatırlatmaq istərdik. Müdafiə Nazirliyimiz Ermənistanın hərbi siyasi rəhbərliyinə xəbərdarlıq edib. Azərbaycan ərazilərində bu kimi qanunsuz səfərlərin həyata keçirilməsi təkrarlandığı hallarda Azərbaycan Respublikasının qanunlarını rəhbər tutaraq aqressiv separatizm və terror təxribat əməllərinin qarşısının alınması məqsədi ilə zəruri tədbirlər həyata keçiriləcəkdir.